Yabancıların soykırımına su, tabiatı korumak bizim borcumuzdur. Sağlam hayat için tabiatımızı koruyak. Torpağın dostlara ihtiyacı var. Gelin onunla dost olalım ve ana tabiatı koruyak. Tabiat bütün canlıların evidir. Tabiat her haliyle güzeldir. Güneşi de, ayı da, yağışı da, qarı da, baharı da, qışı da. Təbiəti sevə-sevə qoruyaq. Daha yaxın dünya, daha gözəl təbiət. Bizim əlimizdədir. Sağlam həyat üçün təbiəti qoruyaq. Təbiətin dilini tərcüməçi olmadan başa düşmək olar. Yetər ki ona gözəl-gözəl baxaq.